Hər birinizi salamlayırıq əziz izləyicilər. Qəbələ rayonundan kanalımıza bir məktub daxil olub. Eyni zamanda saytımıza qeyd olunur. Şimal Region az saytının redaksiyasına. Qəbələ şəhərinin mərkəzi küçələrindən sayılan biri də Nəsimi küçəsidir. Bu küçənin bir hissəsində iki şəhid ailəsi yaşayır. Kərimova Sevil ana və Faiq müəllim. Küçədə təmir işləri olmadığına görə, asfalt vurulmadığına görə, yəni küçə tam bərbad vəziyyətdə olduğuna görə, küçədə yaşayanlar başda şəhid ailələri olmaqla hamısı imza toplayaraq rəsmi ərizə ilə Qəbələ rayon icra hakimiyyətinin başçısı Səbuhi Abdullayev cənablarına müraciət etdilər. Heç bir cavab alınmadıqda, Səbuhi müəllimin qəbuluna düşmək mümkün olmadıqda, buna görə müavin Arif Allahverdiyevin onları qəbul etdi. Və Arif müəllim onlara deyib ki, büdcədə vəsait yoxdur. Təkrarən biz həmin əraziyə, yəni rayon icra hakimiyyətinə gedəndə Arif müəllim şəhid anasının üstünə qışqıraraq deyib ki, sənə deməmişəm ki, pul yoxdur, bir də buralara gəlmə deyə bildirilir. Yəni, icra hakimiyyətinin qəbuluna düşmək olmayıb, icra başçısı Səbuhi müəllimin qəbuluna düşə bilməyiblər. Buna görə də onları icra başçısının müavini Arif müəllimi qəbul edib. Arif müəllimin də qəbuluna olanda şəhid anası öndə iştirak edib bu məsələdə, belə deyək. Və onun üzərinə qışqıraraq deyib ki, sənə demişəm ki, pul yoxdur büdcədə, gəlmə bura. İndi burada məktubda yazılır ki, Qəbəlilər Arif bəyə sual verirlər ki, sən Arif bəy Qəbələ şəhərində saxladığın əxlaqsız qadınların yaşadığı küçələri təmir edib asfalt vurduranda büdcədə pul olur, biznes şərik ortaqlarının küçələrinə, lazımsız yerlərə, öz obyektlərinin küçələrinə, deməli, obyektlərinin daxilinə asfalt vurduranda büdcədə pul olur, kolxozda təmiz adla işləyən, deməli, təmiz namusu ilə yaşayan, əziyyətlə oğul böyüdüb vətən uğrunda şəhid verən 78 yaşlı Ağbirçək Sevil anaya çatanda Qəbələ rayon büdcəsində pul tapılmır. Biz Qəbəlilər Arif bəyə sual veririk. Demək istəyirik ki, Qəbələ şəhərinin abadlaşmasına, təmir tikintisinə, küçələrin asfaltlaşmasına ayrılan pul vəsaitləri hara sərf olundu? Bələdiyyələrin torpaq satışından, vergidən, həracılardan yığılan, deməli, və eyni zamanda digər vergilərdən gələn milyonlar hara sərf olunub? İşlədiyiniz müddətdə 10 milyon, 100 milyon pullar hara, deməli, getdi? Növbəti yazımızda milyonların hara xərcləndiyini, hansı hesablarda olduğunu, hansı hesablara keçdiyini diqqətinizə çatdıracaq. Qəbələ icra hakimiyyətində çirkli pulların necə yolduğunu tam geniş, ətraflı şəkildə məlumat verəcək deyə şikayətçi bildirir və qeyd edir ki, qoy bütün qəbələlilər bu baş verənlərdən agah olsun ki, bizim rayonumuza kimlər, nə cür yaratmaz şəxslər rəhbərlik edir deyə bildirir. Bunu Qəbələ sakini Nəsimi küçəsində yaşayan şəxs Azər İsmailov bildirir. Hörmətli izləyicilər, yayımı bəyənin, paylaşın, kanalımıza abunə olun. Əlbəttə ki, burada səslənən fikirlərə görə kanal rəhbərliyi və Şimal Region kanalı saytı heç bir məsuliyyət daşımır. Qarşı tərəfin də fikrini dinləməyə hazırıq. Həm Qəbələ rayon rəhbərliyinin, həm adı çəkilən Arif müəllimin fikirləri bizim üçün maraqlı olardı. Yaxşı olardı ki, onlar da bu baş verənlərə, onlar haqqında deyilən bu fikirlərə münasibət bildirərdilər. Və burada qeyd olunur ki, Nəsimi küçəsi Nəsimi ilində təmir olunub deyə hesabatda bildirilib, prezident aparatına deməli məlumat verilib. Qəbələ rayon icra hakimiyyətinin hesabatında Nəsimi ilində həmən küçəyə dövlət büdcəsindən pul ayrılıb, həmin pulların mənimsənildiyi bildirilir. Hesabatda bildirilir ki, həmən küçə güya ki asfaltlaşdırılıb, ancaq asfaltlaşdırılmayıb. O küçə bərbad vəziyyətdə qalır və
ora ayrılan pullar rayon rəhbərliyi tərəfindən mənimsənilib deyə iddiada bildirilir. Əlbəttə ki, biz bütün tərəfləri məmnuniyyətlə dinləməyə hazırıq. Hələ ki bu qədər, ancaq bizi izləməkdə davam edin, ardı var. Sağ olun, sağlıqla qalın.